İqtisadi zonada hörmətli tamaşaçılar, Prezident İlham Əliyev tərəfindən milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin başlıca istiqamətləri təsdiq edildi. Strateji yol xəritəsinin əhəmiyyəti barədə bizə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin eksperti Ramil Hüseyn məlumat verəcək. Ramil müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. Strateji yol xəritəsinin başlıca istiqamətləri hansılardır? Gəlin əvvəlcə bundan başlayaq. Bildiyiniz kimi strateji yol xəritəsinin hazırlanma prosesinə bu ilin mart ayında ölkə başçısının müvafiq sərəncamına uyğun olaraq başlanılmışdır və ötən müddətdə 11 istiqamət üzrə strateji yol xəritələri hazırlanmışdır. Bununla yanaşı milli iqtisadiyyat perspektivi üzrə də strateji yol xəritəsi hazırlanmışdır. Yəni 6 dekabr tarixində təsdiqlənən 12 sənəddən ibarət strateji yol xəritələridir və burada ölkə iqtisadiyyatının bütün sahələri əhatə olunubdur. Milli iqtisadiyyat perspektivi ilə yanaşı hazırlanan 11 sənədin hər biri prioritet seçilmiş sektorlar üzrədir və burada xüsusi olaraq məsələn kiçik orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalı bu bir prioritet sahədir və bu istiqamətdə sənəd hazırlanmışdır. Kənd təsərrüfatı və kənd təsərrüfatı məhsullarının emalı prioritet sahədir və bu istiqamətdə sənəd hazırlanmışdır. İxtisaslaşmış turizminin inkişafı ilə bağlı prioritet sahədir, bu istiqamətdə sənəd hazırlanmışdır. Peşə təhsili və təlimin inkişafı prioritet sahədir, bu istiqamətdə sənəd hazırlanmışdır. Aydındır. Bəs strateji yol xəritəsinin iqtisadiyyata nə kimi töhfəsi olacaq? 2016-2020-ci ilə kimi tədbirlər planı əhatə eləyir və bu ay dekabrın 6-sında imzalanmaqla, ölkə başçısı tərəfindən imzalanmaqla, təsdiqlənməklə yanaşı bu işə başlanılıbdır və növbəti ildən açıq şəkildə bu islahatlar çərçivəsində görülən işləri bütün vətəndaşlar hiss etməyə başlayacaq. Yəni tətbiq olunma prosesi? Tətbiq olunma prosesi ölkə başçısı tərəfindən təsdiqlənəndən dərhal başlanılıbdır və bununla bağlı işlər gedir və növbəti ildən bu daha kütləvi şəkildə hamı görəcəkdir. Bir nüansda qeyd edeyim ki, ümumiyyətlə bu sənədlərin hazırlanmasında da dövlət təşkilatları da daxil olmaqla çox böyük bir ekspert qrupu və insanlar iştirak eləmişlər. Tək bu sənədin hazırlanmasına xarici və yerli 400 ekspert cəlb edilmişdir. Birbaşa iştirakı. Bununla yanaşı bütün vətəndaşlardan təkliflər alınmış, rayonlarda, ölkənin müxtəlif iqtisadi rayonlarında görüşlər keçirilmiş. Həmçinin Bakıda hər bir prioritet üzrə alt işçi qrupları olmuş və sənədləri toplamışdır. Yəni bu sənədləri oxuyan vətəndaşların bir çoxu da mənim təklifimdir. Orada əksini tapıbdır deyə biləcəklər. Yəni aha, bu şək vətəndaş özün görə biləcək. Özün görə biləcək orada. Öz istəklərin, öz təkliflərin iqtisadiyyatla bağlı böyük hissəsi nəzərə alınıb və sənəddə əksini tapıbdır. Bu baxımdan da Azərbaycanda qəbul olunan digər sənədlərdən öz yeniliyi ilə fərqlənir. Ölkəmizdə ilk dəfə bu şəkildə bir strateji xəritə qəbul olunmuşdur iqtisadiyyat üçün. Aydındır. Bəs sahibkarlığın konkret olaraq inkişafı ilə bağlı nə kimi məqamlardan söhbət gedə bilər bu sənədlərdə? Konkret olaraq kiçik və orta sahibkarlığın inkişafından söhbət getsə. Çox yaxşı qeyd edirsiniz. Çünki ən mühüm məsələlərdən biridir kiçik və orta sahibkarlığın inkişaf məsələsi. Məhz bunun üçün də strateji yol xəritəsinin prioritet istiqamətlərindən biri kiçik və orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalı üzrə strateji yol xəritəsidir və bu məhz kiçik və orta sahibkarlığın inkişafına hesablanıbdır. Və istehsal və emalla bağlı nə kimi tədbirlərin görülməsi gözlənilir? Sənəddə emal məsələsinə xüsusi diqqət yetirilibdir və bu müxtəlif sahələrdədir. Məsələn üçün bir misal qeyd edim ki, də bizdə bir çox məhsullar ilkin variantda istehsal olunur, amma onun emalı ilə bağlı bizdə problemlər vardır. Hətta elə məhsulumuz var ki, onun xam malı bizdə var, amma emal olmuş məhsul ölkə kənarından alırıq. Bunun üçün dəyər zəncirinin bütün mərhələlərində inkişaf nəzərdə tutulub və bütün emal sektoruna ciddi fikir verilir. Bununla bağlı dövlətin təşviq siyasətləri də nəzərdə tutulub ki, bizdə emal inkişaf eləsin. Və bu xəritədə əsas yerlərdən biri də siz əvvəldə qeyd etdiyiniz kimi turizm və kənd təsərrüfatı sahəsi tutur. Bu sahələrin inkişafı ilə bağlı daha konkret hansı tədbirlərdən söhbət gedəcək? Buna aydınlıq gətirə bilərikmi? Bəli. Onu qeyd edeyim ki, burada ixtisaslaşmış turizm ilə bağlı strateji yol xəritəsi hazırlanıb. Eyni zamanda kənd təsərrüfatı və onun kənd təsərrüfatı məhsullarının emalı ilə bağlı da strateji yol xəritəsi var. Yəni turizm kənd təsərrüfatı hər birinin ayrılıqda özünün yol xəritələri var, təsdiqlənibdir və ölkə vətəndaşları da bununla tanış ola biləcəklər və turizmin inkişafı ilə bağlı tədbirlər yol xəritəsindən öncə də görülübdür. Yəni ölkə başçısının sentyabr ayında əlavə tədbirlər haqqında müvafiq sərəncamı vardı. Onunla turizmin inkişafı ilə bağlı tədbirlər görülür və 2020-ci ilə kimi də yeni sənəddə tədbirlər əksini tapıbdır.
Eyni zamanda kənd təsərrüfatı ilə bağlı deyərdim ki, ən əhatəli bir strateji yol xəritəsi hazırlanıbdır və Azərbaycanda kənd təsərrüfatı ilə bağlı bu tip sənəd ilk dəfədir hazırlanır və qəbul olunur. Burada həm dayanıqlı inkişaf prinsipi nəzərə alınır, həm ərzaq təhlükəsizliyinin təmini, həm rəqabət qabiliyyətli kənd təsərrüfatının formalaşdırılması, eyni zamanda kəndin inkişafına töhfə verilməsi. Elə bir siyasət həyata keçiriləcək ki, yaxın müddətdə kənd əhalisinin də rifah halının yüksəldilməsində ciddi irəliləyişlər olsun. Eyni zamanda kənd təsərrüfatının ərzaq təhlükəsizliyinin təminində də rolu artırsın. Eyni zamanda ixracda da. Bildiyiniz kimi Azərbaycan dövləti son illər kənd təsərrüfatına ciddi dəstək göstərir. Amma bizdəki dəstəklərin əsas hissəsi dəyər zəncirinin ilkin mərhələsində idi. Yəni məhsul istehsal mərhələsində idi. Amma bu sənəddə onun emalı da qoyulub ki, yəni biz məhsul istehsal elədik, məsələn pambıq istehsal edirsə, növbəti mərhələdə onun mahlızdan ipliyə alınması və yaxud da ki, ondan toxuculuq sənayesinin, trikotaj sənayesinin inkişafı üçün hansı tədbirlər görüləcəkdir və yaxud da ki, meyvə tərəvəzi ilə bağlı eyni şəkildə ondan növbəti mərhələdə emal eləyək biz və hazır məhsul dünya bazarına çıxardaq. Maliyyə dəstəyi nədən ibarət olacaq və hansı formada özünü göstərə bilər? Çox yaxşı sualdır və sizə onu da qeyd edeyim ki, tədbirlər sözdən ibarət deyil ki, filan tədbir həyata keçiriləcəkdir. Hə. O tədbirin investisiyası da hesablanıb ki, bu tədbir üçün nə qədər vəsait sərf olunacaq. Və bu vəsaitin mənbələri ilə bağlı da hesablamalar var ki, bu Azərbaycan dövlətinin öz vəsaitləri, beynəlxalq maliyyə qurumlarından alınan kreditlər və yaxud da ki, özəl sahibkarlığın bura cəlb edilməsi, burada hamısı hər bir nüansına kimi hesablanıbdır. Onu da qeyd edeyim ki, yəni yeri gəlmişdir, strateji yol xəritəsində biznes mühitinin yaxşılaşdırılması əsas istiqamətlərdən biridir. Onunla yanaşı, bizdə özəlləşdirmə orada qoyulubdur ki, hətta bu dövlət mülkiyyətində olan müəyyən açıq və qapalı tipli səhmdar cəmiyyətlərinin yaxşılaşdırılması və növbəti mərhələdə özəlləşdirməyə çıxarılması. Həmçinin insan kapitalı ilə bağlı çox maraqlı müddialar var orada ki, orada onunla yanaşı fiskal və monetar siyasətinə bağlı çox yaxşı müddialar var orada və qızıl ortanın tapılması üçün görüləcək tədbirlərdən söz açılır. Demək olar ki, bu indi qeyd etdiyimiz kimi 12 ayrı sənəddir, amma bunların da hər biri bir-biri ilə əlaqəlidir. Yəni peşə təhsilinin yaxşılaşdırılması ilə bağlı və təlimin strateji yol xəritəsində həm də kənd təsərrüfatına aidiyyəti var, həm də turizmə aidiyyəti var. Çünki peşə təhsili verilən kadrlar növbəti mərhələdə hansı sektorlarda işləyəcək? İnsan kapitalı. Bəli, hamısı bir-birinə zəncirvari əlaqəlidir. Bu sənədləri ayrı-ayrılıqda götürəndə də hamısı öz sahəsi üçün mükəmməl hazırlanmış bir sənəddir. Eyni zamanda bir-birinə kompleks halda baxandadır. Aydın, biz dərin təşəkkürümüzü bildiririk. Minnətdarıq maraqlı məlumatlarınız üçün.